informatika sahəsində, kompüter elmləri, kompüter mühəndisliyi sahəsində universitet təhsili nə dərəcədə vacibdir indi? Son 10 il ADA Universitetində İnformatik Texnologiya Mühəndisliyi fakültəsində baş müəllim olmuş bir şəxs kimi yəqin ki, mənim fikirlərim tərəfsiz olmayacaq. Mən əslində suala sualla cavab vermək istəyirəm. Cavab vermək deməyək. Yəni bir sualı özümüzə verək ki, eyni sualı məsələn tibb sahəsi üçün veririkmi? Biz məsələn tibb sahəsində universitet təhsili lazımdırmı? İndi günümüzdə vacibdirmi? Yəqin ki, vermirik. Mən o sualı eşitmirəm. Amma o eşitməməyimizin səbəbləri var böyük ehtimalla. Deyilə bilər ki, tibb sahəsi çox kritik sahədir. İnsan həyatıyla bağlıdır, insanlığın ümumiyyətlə inkişafından bağlı bir sahədir. Ona görə əlbəttə, yəni biz bir həkimin yanında gedəndə təbii istəyirik ki, o bilikləri kifayət qədər olsun, təcrübəsi kifayət qədər olsun. O məsələdə məsələn mənim cavabım olar ki, informatika sahəsi ümumiyyətlə və kompüter mühəndisliyi olsun, kompüter elmləri olsun. O sahə yəni heç də az kritik bir sahə deyil. İnsanlıq üçün və kifayət qədər də insan sağlamlığına təsir eləyə biləcək belə deyək potensiala malikdir. Məsələn, biz əslində proqram mühəndisliyinə giriş dərsində bir neçə klassik misal veririk əvvəl. Ən məşhur misallardan biri odur ki, Ariane 5 raketi var. Avropa Kosmik Tədqiqatlar Agentliyinin yəni idarə elədiyi bir proqram daxilində bizim peyklərə də o Ariane 5 raketi göndərib orbitə. O raketin ilk uçuşu əslində klassik bir misaldır. Yəni 10 il ərzində 7 milyard dollar kimi bir vəsait xərclənib, tədqiqat olunub, yeni raket layihələndirilib, kargo qoyulub, peyk filan, yəni o da bir 500 milyon dəyəri olan bir kargodur. Və startdan bir dəqiqə keçməmiş raket kursdan əyilir, fiziki belə deyək, o aşınma prosesi baş verir və özünü məhv eləmə sistemi işə düşür, partlayır. Yəni, bütün o əziyyət hamısı məhv olur. Araşdırmalar sonra onu göstərir ki, proqram təminatında yəni bizim ikinci kursların filanların başa düşdüyü səviyyədə olan bir yanlışlıq olub. Bu misal. Deyə bilərsiniz ki, okey, raketdir, yəni partladı, ziyan düşdü. İnsan həyatının itirilməsinə gətirən çoxlu belə klassik misallar var. Məsələn, bir misal 80-ci illərdən bu tibb sahəsində xüsusən tətbiq olunan müalicələrdə, xüsusi dozalarda o radiasiyadan istifadə olunur bəzi aparatlarda. Və o aparat məlum olan bir aparatdır. O proqram təminatı istifadə olunmuş o dozaları təmin və idarə eləmək üçün. Sonradan məlum olub ki, o proqram təminatında səhifə görə xəstələrin bəziləri ölümcül dozalar alıb, nəticədə ya xəsarət alıblar, ya da vəfat eləyiblər bir müddət sonra. Bu digər misal, hərbidə tətbiqi var, məsələn, məşhur 90-larda Körfəz müharibəsi vaxtı. O da klassik misaldır. Patriot raketləri hava hücumundan müdafiə sistemləridir. Orada sistem həmişə davamlı olaraq işləyir. Yəni, o proqram təminatına bir səhifə görə o zamanlama xətası üst-üstə yığılıb, axırda kritik bir həddə çatıb ki, raketin idarə etməsi gecikmə olub. Nəticədə 28 hərbiçi həlak olub, çünki o raket işini görə bilməyib. Ya, bu cür xırda misallar var. Daha yaxında olan misalımız var. Məsələn, Boeing şirkətini hamımız tanıyırıq. Ən son onların təyyarəsi var idi, o Max 700 neçədir, yadımda deyil dəqiq. Son təyyarələri bir nöqtədə bütün ölkələr qərar verdi ki, endirilsin hamısı. Niyə? 6 ay içində 2 qəza oldu və 400-ə yaxın insan tələf oldu. Sonradan araşdırmalar onu göstərdi ki, orada mühəndislik xətası və məhz proqram təminatı xətasına görə bu şeylər baş verir. Təbii orada başqa bir şeylər də olub. Yəni, ümumiyyətlə yanaşmada səhv olub və s. Onu qoyuruq qırağa, amma son nəticədə bilavasitə proqram təminatı, hansı ki, kompüter mühəndisliyi ilə bağlıdır, o sistemlərdə xətalara görə çoxlu belə bir şeylər baş verə bilər. Yəni, birinci, yəqin ki, izləyicilər də bu söhbətlərdən sonra razılaşar ki, yəni, kifayət qədər kritik sahədir.
Amma bu sualı verilmənin bəlkə də ikinci sualı odur ki, bu sahə digər sahələrdən çox-çox fərqli olaraq həm məsələn aparat təminatı barədə danışsaq, həm proqram təminatı barədə danışsaq, çox demokratikləşmişdi. Həm çox sürətlə inkişaf edib, həm də çox sürətlə insanlar arasında yayılıb. Yəni çox əlçatandır. Nəyi nəzərdə tuturam? Məsələn, bir kompüteri almaq çox asandır, deyilmi? Yəni hamıya demək olar ki, əlçatandır, amma məsələn müqayisə eləsək, tip çox ağırdır bəlkə. Amma məsələn elə stomatologiyada istifadə olunan bir cihaz, məsələn, adam o kreslolar olur da, nə deyirlər, o kürsülər. O hər adam onu ala bilməz də yəqin ki. Amma bu sahə çox demokratikdir. Yəni aparat təminatı çox açıqdır, hamı ala bilər. İkinci tərəfi daha vacib, proqram təminatı tərəfi də kifayət qədər az. Həm informatika icması çox açıqdır. Yəni vaxtilə məsələn indi kompüter qrafikası dərsi keçirik. 60-cı illərdə o üç ölçülü kompüter qrafikası ortaya gələn dövrdür. Utah Universitetində yeni belə deyək ixtiralar olunur, məqalələr. Heç birini patentləşdirməyiblər, yəni adamlar. Buraxıblar, yəni istifadəyə. Bəlkə də onun nəticəsindədir ki, o inkişaf ləngiməyib. Yəni çox sürətlə inkişaf gedib. Və yaxud məsələn tam funksional əməliyyat sistemləri var ki, açıq kodludur indi. Yəni nəinki elə bil onu istifadə edə bilərsən, içinə baxıb görə bilərsən ki, o necə yazılıb və ya dəyişdirə bilərsən, əgər onu öyrənərsənsə. Ya bu barədə hətta bir zarafat var. Deyilənə görə Bill Gates bir konfransda deyib ki, əgər deyir qayırma avtomobil belə deyək sənayesi bizim belə deyək İKT sənayesi kimi, informasiya texnologiya sənayesi kimi inkişaf eləsəydi, indiyə deyir avtomobillər $35 olardı. Yeni avtomobil $35 alardın və o avtomobillərin səmərəliliyi də belə olar ki, bir galona 1000 mil yol sürərdin də. Yəni belə bir söhbət var. Onun davamı da var. İzləyicilər araşdırsınlar. General Motors'dan Bill Gates'e yaxşı cavab verilib. Amma yəni dediyim misal onu göstərir ki, bu eksponensial deyirlər, amma bir dəqiq necə deyim? Yəni ki, bu sürətli artım əslində ona gətirib ki, bu əlçatandır və istənilən kəs bir kompüter olarsa müəyyən bacarıqlar əldə eləyə bilər. Yəni bu kifayət qədər demokratik bir sahədir. Və üçüncü bir səbəb də var yəqin ki. O səbəb də odur ki, bu istiqamətdə karyera imkanları çox. Yəni insanlar maraqlıdır o istiqamətə getməyə və istəyirlər bu şeyi tez əldə eləsinlər. Kompüterim var, niyə yəni ki, lazım olan işləri eləməyim, tez öyrənim. Bilik bazalarına da çıxış çoxdur, aydındır ki. Bu məsələ belə deyək, əslində icma daxilində o sahədə olan insanlar arasında müzakirə olunan məsələdir. Görünən odur ki, məsələn son 15 ildə akademik sahədə, yəni universitetlərdə informatika deyə, kompüter mühəndisliyi deyə, kompüter elmləri istiqamətində ixtisasların belə deyək açılması bir böyük səbəbi var. Yəni bunun aparıcı qeyri-proporsional açılması, belə deyək, yəni çoxdur, həvəs çoxdur ora. Bir aparıcı səbəbi karyera imkanlarına maraqdır. Yəni o sahədə böyüyən imkanlar var, gözəl karyera imkanları var, böyük şirkətlər var, qlobal səviyyədə, lokal səviyyədə. Ona görə maraq var, fakültələr də açılır ki, o marağı təmin edəsin. Amma indi o sualın məhz indi verilməsinin bir səbəbi odur ki, o maraq məsələsi var, amma şirkətlərdə artıq o karyera imkanları artıq eniş dövrünə girib. Yəni bunu hamımız görürük. Gündə xəbər çıxır ki, Amazon 10% işçiləri ixtisara salacaq, digər şirkətlə 5% salacaq. Hər il bir azalma prosesi gedir orada. Və bu artıq o sualın yəqin verilməsi səbəbi olur ki, gedəcək orada. Bir məqalə hətta çıxmışdı ki, filan universitetin məzunları Amerikada, Chipotle o restoran şəbəkəsində özlərinə iş axtarırlar. Yəni o ildə $200,000 maaşlar filanlar dövrü artıq geridə qaldı. Onu araşdırarkən bəzi adamlar deyir ki, əslində bizim sahə, yəni bu informatika sahəsi birinci dəfə belə prosesdən keçmir. Yəni məsələn 2000-ci illərin əvvəlində eyni proses baş verib. Və bu konkret olaraq məsələn Amerikada
uyğun ixtisaslara qəbul 2001-ci ildə 2000-ci illə nisbətən 50% aşağı düşüb. Bu qədər belə bir birdən-birə kəskin bir azalma olub. Onda səbəbi nə olub? O məşhur nə deyirlər ona .com, .net köpük partlayıb. Yəni çoxlu iqtisadi şirkətlər var idi, qurulurdular, tələbat var idi. Birdən-birə o köpük partlayanda o tələbat da azalıb və universitetə qəbul da azalıb nəticədə. Yəni bu sualın bu anda verilməsi odur ki, artıq o qorxu əmələ gəlib ki, nə olacaq görəsən? Yerə gəlmiş ki, maraqlı olan odur ki, sahə içində məsələn süni intellektdə də maraq elədi. Yəni çox adamlar o süni intellekt istiqamətinə gedir. Yəni tədqiqat baxımından, sonra oxumaq, yəni biz onu öyrənmək istəyirik. Süni intellekt sahəsində də bakalavr proqramı filan açırlar, açmağa çalışırlar. Amma yəni orada da söhbətlər gedir ki, o da bir köpük kimidir. Yəni o böyük şirkətlər çoxlu investisiya edir, bəzən bir-birinə eləyir. Yəni o köpük partlayarkən o ehtiyaclar necə olacaq? Yəni. Amma yəni suala tam cavab vermirik hələ ki. Görürsüz belə suallar veririk də, yəni və müəyyən faktları ortaya qoyuruq. Əslində mənə elə gəlir ki, bu məsələləri yekunlaşdırarkən bir dənə də sual, bir dənə də yəni o deyir, otaqdakı fili biz görməzdən gələ bilmər. Yəni belə deyək, görməliyik əslində. O da odur ki, universitet təhsili necə olmalıdır və universitetlərdən nə gözlənilir ki, bəlkə onlar onu yerinə yetirmir və ya o vədi yerinə yetirmirlər. O məsələ də var, bəlkə onu da düşünək. Əslində bir kolleqamız var, Araz Aslanlı, o bir yaxşı maraqlı bir tədqiqat belə bir bölüşmüşdü. Yəni bir neçədən hesabat var idi, bu iqtisadi artım var idi və o hər iki hesabatda universitetlərin rolu barədə danışılırdı. Yəni mərkəzi rollardan birini aparır. Əslində məsələn texnoloji tərəqqinin iqtisadi artımda rolu barədə belə deyək nəzəriyyələri ortaya qoyan və parametrləri ortaya qoyan 3 iqtisadçı elə bu il iqtisadiyyat üzrə Nobel mükafatı aldı. Yəni son nəticədə müəyyən klassifikasiya var. Yəni universitetlərin o tarixi inkişafında 4 nəsil universiteti o kolleqamız göstərmişdi. Yəni birinci nəsil ilk universitetlər yaranarkən adətən bilik verən universitetlər deyə bilərik onlara. Bir ikinci nəsil artıq bilik verməklə yanaşı həm də tədqiqat edən universitetlər. Yəni üçüncü nəsil artıq müəyyən mənada sənayenin belə deyək, o dominantlığı dövrünə düşən, yəni o tədqiqatlar artıq sənayeyə uyğun və sənayenin maraqlarına uyğun, sənayeni belə deyək, inkişafına kömək edən tədqiqatlara dönərkən bir üçüncü nəsil universitetlər ortaya gəlir. Dördüncü nəsil universitetlər artıq innovativ və təşəbbüskar universitetlər. Yəni ancaq sənayeyə kömək etmək yox, yeni sənayilər yarada biləcək universitetlər nəsil. Yəni biz o klassifikasiyada hardayıq o sualı özümüzə verə bilərik və harda olmaq istəyirik o sualı da verə bilərik. Maraqlı o misal gətirmişdi kolleqamız ki, 2011-ci il məsələn bir hesabatda deyilib ki, həmin dövrə MIT məzunları, yəni Massachusetts Texnologiya İnstitutu məzunları, onlar 30 minə yaxın şirkət qurublar ki, milyonlarla adama orada işləyirlər və iqtisadiyyata 7 milyarddan artıq bir xeyir gəlib. Bu özü yəni gözəl göstəricidir. Və ya bəzi məsələn universitetlər belə bir şey deyir ki, ştat dövlət universitetidir. Ştatın bizə qoyduğu hər bir dolları biz 2 dollar ştata qaytarırıq. Necə? Yeni bir sahələr əmələ gəlməsi ilə, tədqiqatımızı da tutalım ki, iqtisadiyyata kömək eləməklə. Yəni bu sual da ortadadır ki, o biz universitet olaraq o vədi yerinə yetirirmi? Yəqin ki, yəni bu şeyləri yekunlaşdıraraq deyə bilərik ki, sualın səbəbi var. Səbəb o deyil ki, bəlkə də deyil, bilmirəm. Yəni informatika barədə bəzən yanlış təsəvvür olur. Yəni kompüter elmləri barədə yanlış təsəvvür olur ki, texniki sahələr üzrə əslində yanlış təsəvvür olur ümumiyyətlə. Yəni informatika və kompüter elmləri o barədə hətta bizim ixtisas daxilində bir zarafat da var ki, kompüter elmləri elm deyil, yəni elm kimi. Bir də kompüterə də çox dəxli yoxdur. Yəni o barədə bir Dexter alim var, məşhur alimdir, Edgar Dexter. Onun məşhur kəlamı var ki, kompüter elmlərinin kompüterə dəxli astronomiyanın teleskopa nə qədər dəxli varsa o qədərdir.
Yəni o mənada ki, yəni kompüterdən mənə daha çox xoş gələn bizim terminologiya informatika. Yəni müəyyən mənada məlumatların emal olunub daha xeyirli bir informasiya çevrilməsinə kömək edən bir sahədir. Və orada o aparat təminatı dəyişə bilər. Kifayət qədər. Amma onun bir proqram təminatı var ki, o müəyyən mənada riyaziyyata yaxındır. Yəni bu fərqlilik əslində o qradasiyanı da hiss eləməyə gətirilə bilər. Məsələn, biz əgər avtomobil sənayesinlə müqayisə eləsək, bizim avtomobil ixtisası var, yəni universitetdə, düzdürmü? Avtomobil qayırma, maşın qayırma ixtisası var. Yəni o ixtisası oxuyan bir mühəndisdən gözlədiyimiz odur ki, o yeni avtomobilləri düzəldə bilən bir fabrik, bir zavodu qura biləcək səviyyədə yetişir. Hamımızın avtomobilimiz var. İndi kompüter qədər əlçatan olmasa da, yəni ala bilirik. Amma bu o demək deyil ki, yəni biz sürə bilirik. Bir də bizim hamımızın axtardığımız, amma tapa bilmədiyimiz yaxşı avtomobil ustası anlayışı var. Yəni yaxşı avtomobil ustası olmaq üçün heç də universitetə oxumağa ehtiyac yoxdur. Yəni peşə təhsili müəssisəsi ola bilər. Orada yaxşı bir ixtisasçı olan adam, bəziləri hətta yaxşı ixtiralar da eləyə bilər. Amma ümumiyyətlə, yəni o belə deyək, o bilik və ya öyrənmə piramidası deyirlər, amma piramida da deyil əslində. O piramidada baxsaq, yəni aşağı səviyyədə o bilikləri bilmək, qavramaq, tətbiq eləmək durur. Bloom taksonomiyası deyirlər də, öyrənmə nəzəriyyəsində və ya tədris, müəllimlik nəzəriyyəsində. Ondan yuxarı səviyyədə artıq durur ki, tətbiq eləyə bilirsən. Ondan sonra analiz eləyə bilirsən, qiymətləndirə bilirsən və yenisini ortaya. Yəni yeni biliklər istehsal eləyə bilirikmi? Yəni təbii ki, o piramida kimi deyil, indi müasir dövrdə baxırlar ki, yəni bu aşağı hissə daha kiçikdir, amma yuxarı hissədə daha çox vaxt sərf olunmalıdır. Yəni o da elə təbii olaraq onu göstərir ki, müxtəlif səviyyələr üçün müxtəlif təhsil müəssisələri, müxtəlif təhsil proqramları rol oynaya bilər zənn edirəm. Yəni universitetlərin də rolu yəqin ki, daha çox yuxarı səviyyələrdə qabiliyyətləri verə bilməkdir və onlar kritikdirmi gələcək üçün? Bəli, zənn edirəm kritikdir. İnformatika sahəsi vacibdir. Pozitiv şeylər, məsələn biz o negativ çox şeyləri dedik də, yəni qorxu filmi kimi bir şeyləri dedik, amma pozitiv tərəfləri də var və həyati əhəmiyyətli pozitiv tərəfləri də var. Məsələn, keçən ilki əslində bir neçə Nobel mükafatı çox belə maraqlı ajiotaja bir marağa səbəb oldu ki, məhz ixtisasdan olmayan adamlara Nobel mükafatı verildi. Biri fizikada Nobel mükafatı alanlardan biri Jeffrey Hinton oldu. O kompüter elmləri sahəsində məşhur professordur və süni intellekt sahəsində, maşın öyrənməsi sahəsində Turing mükafatı almış bir professordur. Və bir də kimya sahəsində 3 kompüter elmləri mütəxəssisi Denis Hassabis və digərləri mükafat aldı. Nə idi? Onlar bir süni intellekt sistemi qurmuşdular ki, zülalların, yəni proteinlərin üç ölçülü strukturunu təxmin eləmək imkanı verirdi. Deyə bilər ki, nə gözəl, üç ölçülü struktur. Amma məsələn, kimyaçılar, tibb sahəsinin adamları üçün bu böyük bir inqilabi yeniliyə imkan açır ki, məsələn, o strukturları bilərkən yeni dərmanlar kəşf oluna bilir və minlərlə dəfə daha tez. Yəni bu insanlığa böyük bir həyati bir əhəmiyyət kəsb edən bir şeydir. Və digər problemlərə də baxanda bəzi problemlər var ki, qlobal səviyyədə problemdir. Orada kompüter elmlərsiz həll gətirmək nə dərəcədə mümkündür? Böyük ehtimalla çox çətin mümkün olar. Yəni ondan da kritik sahədir. Bəli, əgər bu şeydə də məsələn bəzən tələbələr məsələn gəlirlər universitetə, o qəbul günləri olur. Qəbul günlərində qəbul şöbəsindən də bizi də çağırırlar müəllimləri ki, biz ixtisas barədə danışaq filan. Həmişə bir nəfər o sualı verir ki, bizə proqramlaşdırmanı öyrədəcəksinizmi? Mənim cavabım həmən olur ki, proqramlaşdırma öyrənmək üçün universitetdə gəlib o ixtisası oxumaq ehtiyac varmı? Məncə yoxdur. Yəni onu siz artıq açıq resurslarla da öyrənə bilərsiniz. Yəni o məsələ də var ki, o karyera imkanları bəzən hamını ora yönəldir, əvvəl danışdığımız kimi. Amma orada bəzən tələbələr tam da qavramadan ixtisas nə barədədir və ya universitet nədir və valideynlər təhrik eləyir ki, mütləq ged, orada yaxşı karyera imkanları var.
O məsələ də var ki, yəni orada qavranmalıdır ki, universitet təhsili nə verir? Təbii Azərbaycan mühitində bunun başqa səbəbləri də var. Məsələn, alternativ nədir? Yəni digər alternativlərdən daha yaxşıdır universitet təhsilini davam elətdirmək. Amma o gözlənti, yəni eyni şeyi, yəni əgər gözlənti odur ki, məsələn mən bir şəbəkə administratoru olacağam universitet oxuyub, onun üçün heç universitet oxumaq lazım deyil. Yəni Almaniya kimi ölkədə texniki peşə məktəbi səviyyəsində bir müəssisə olur. Orada onu müəyyən müddət kursları götürülür. Tətbiqi yerində əlinlə toxunaraq öyrənir və lisenziyasını alır. Çox gözəl də şəbəkə administrator olur. Yəni o cür şeylər etmək üçün universitet lazımdırmı o sual verir. Yəni yenə də texniki səviyyədə müəyyən mənada ustalıq o çox vacibdir. Bilikləri əldə edib tətbiq edib bacarmaq o vacibdir. Amma daha yüksək səviyyədə onları analiz eləmək, qiymətləndirə bilmək, bu doğrudur, bu yanlışdır, bu nə dərəcədə effektivdir və yeni bir şeyləri ortaya qoymaq. Onu biz artıq qərar, yəni yəqin ki, görünən odur ki, bu səviyyədə biliklər vacibdir, ümumiyyətlə insanlığın inkişafı üçün və ölkə iqtisadi inkişafı üçün və onu da təmin edən müəssisə olaraq, ənənəvi olaraq yaranmış universitetlər artıq öz inkişaf dövründə gəlib o müəyyən nəsilə çatıblar ki, onlar o innovasiyanı, o təşəbbüskarlığı təmin edə bilirlərsə, o vədi də yerinə yetirilə bilirlər. Bir məsələni də deyim, yəni məsələn birinci kurslarda adında ilk dərsdə bir sitat veririk və o sitatı mən istəyirəm üzündən oxuyum, çünki Azərbaycan dilinə tərcümə eləmişəm. Eramızdan əvvəl 1-ci əsrdə Vitruvius adında bir memar olub, onun məşhur əsəri var, De Arkitektura. Oradan bir sitatdır. Bu nədir? Oxuyacağam. İdeal memar, amma o memar sözünü, məsələn, mən özüm informatika və ya kompüter elmləri ilə də əvəz eləyə bilərdim. İstənilən ixtisasla yəqin əvəz eləmək olar, texniki ixtisasla. İdeal memar, bir ədəbiyyat əhli, rəsmxət ustası, riyaziyyatçı, tarix elmindən xəbərdar, fəlsəfənin çalışqan tələbəsi, musiqi ilə tanış, tibbdən başı çıxan, hüquqşünas kəlamını öyrənmiş, astronomiya və astronomik hesablamalardan xəbərdar bir şəxs olmalıdır. Yəni bu sitatı gətirəndə təbii ilk reaksiya ola bilər ki, Araz müəllim, nə danışırsınız? Yəni memardır, bu musiqi nədir, astronomiya nədir? Amma dərinə girərsək, bunun iki ölçüsü var bu məsələnin. Birinci, aydındır ki, məsələn, astronomiyanın mühəndisdə bir insanlar üçün bir ev qurursan, bir yaşayış yeri qurarkən ulduz hardadır, günəş hardan çıxır, işıqlanma necə olacaq, oradan xəbərdar olmağın təbii ki, rolu var. Digərləri biraz riyaziyyat təbii gəlir, rəsmxət təbii gəlir. Amma digərləri deyə bilər ki, musiqi yaxşı ola bilər, səs keçiriciliyi filanını anlayacaq və fəlsəfənin nə anlayışı var. Yəni mənə elə gəlir orada daha dərin məna var ki, bu şeylər hamısı, bu texniki sahələr, memarlıq daxil olmaqla, informatika və kompüter elmləri, bir bəşəriyyət üçün bir şeylər yaratmaq, insanlar üçün bir şeylər yaratmaq istiqamətində, yəni bir fikir yürütməyə, bir iş görməyə sərf olunur və orada insanları başa düşmək, bəşəriyyəti başa düşmək üçün daha geniş baxışı olmalıdır o mütəxəssisə. Mənə görə əslində o sözü ziyalı sözündən əvəz eləmək olar. Yəni ki, bir texniki peşə məktəbində təhsil alan və texniki sahədə müəyyən mənada tətbiq eləyə biləcəyi bilikləri alan adamın vaxtı yoxdur o məsələnin fəlsəfəsinə girsin, sosial tərəfinə girsin. Amma əgər bir yenilik gətirmək istəyiriksə, təbii ki, bu məsələlərdən xəbərdar olmaq və bir ziyalı olmaq üçün də bu şeylərdən xəbərdar olmaq. O mənada məncə bu elə universitetin rolu məsələsindən çox səsləşir. Və bir məsələ var ki, bu texniki, məsələn, ixtisasları, texniki, belə də ixtisasda olan adamlara da bir stereotipik münasibət var ki, yəni bu çox qurudur. İnsanlıqdan bəlkə də bir qopuq vəziyyətdədirlər. Hətta, məsələn, biz dünən kolleqalarla bir intellektual yarışdaydıq. Populyar çox quiz tipli yarışlar. Bütün o suallar, orada verilən sualların çoxu müəyyən mənada tarixlə bağlıdır, humanitar bir şeylərlə bağlıdır. Yəni, filan ildə nə baş verib, qədim Yunanistanda nə olub, Qara Qarayevi tanıyırsınızmı, xarakteri bir şeydir. Amma o sual, yəni ümumiyyətlə cəmiyyətdə ümumi mədəniyyətin bir hissəsi kimi bu cür suallardan xəbərdar olmaq
əslində nəzərdə tutulur. Dönüb desək ki, termodinamikanın ikinci qanunu nədir? Yəni bir çox adam yəqin ki, ona cavab verməyə bilər, amma əslində bizim həyatımızın kökündə duran o fiziki, ümumiyyətlə həyatın, planetin yaşamasında kökündə duran, dünyanın durmasının kökündə duran fiziki qaydalardan biridir. Yəni bu mənada bəlkə də cəmiyyətdə müəyyən mənada bu çox yaxşı illüstrativdə barmaqarası bir münasibətlər var texniki sahələrə. O cümlədən də informasiya texnologiyanı, yəni televizor ustası səviyyəsində bir adamlar kimi baxılır yəqin. Amma zənn edirəm bu söhbətimizdən sonra hamı qəbul edir ki, yəni ki, deyil, həyati əhəmiyyətli istiqamətlərdir və universitet təhsili orada yenilik gətirə biləcək insanları yetişdirə bilir, ziyalıları yetişdirə bilir ki, onlar nəinki öz texniki sahələrində biliklərdən agah olub, onları tətbiq edə bilsinlər, həm də insanlıq üçün yeni bilikləri ortaya qoya bilsinlər. Və bir şeylə də yekunlaşdırmaq istəyirəm, sevdiyimiz bir film var, Ölü Şairlər Cəmiyyəti, bəlkə eşidibsiniz. Orada əsas qəhrəman deyir ki, məsələn, tibb tələbələrə yanaşır. Yəni, əsas qəhrəman poeziya dərsi keçir tələbələrə. Bir çoxu gələcəkdə biznesmen olmaq istəyir, yəqin bank işçisi olacaq, tibbə gedəcək filan. Və bu cümləni bəlkə dəqiq deyə bilməyəcəm. Deyir ki, məsələn, tibb, iqtisadiyyat, texniki sahələri demir, amma texniki sahələri deyə bilər. Bunlar təbii ki, hər biri çox beləcə vacib sahələrdir ki, həyatı ayaqda saxlamaq üçün kritikdirlər. Amma həyatda yaşamaq üçün vacib olan nədir? Məhəbbət, sevgi, poeziya, romantika. Yəni dediyim odur ki, bu cür hər iki belə deyək qanadı olan, yəni bir qanadla uçmaq mümkün deyil də. Hər iki tərəfdə Koroğlu kimi həm əlində misri qılıncı var, həm bir əlində də sazı var, belə deyək milli olsun. Yəni o cür mütəxəssisləri, o cür ziyalıları yetişdirən hara olacaq? Universitetdə təbii ki.